as və like ifadələrinə. Birinci başlayacağım sizə as-lə like-ın fərqini danışmağa. Bunlar nədir? Bunlar like-ı bilirsiniz ki, xoşlamaq mənası var, o tamam başqadır. Buradakı mənaları belədir ki, kimi bənzətmə rolunu oynayırlar. Fərqləri ondadır ki, as-dən sonra cümlə, like-dan sonra söz istifadə edirik. Məsələn, deyəndə ki, sən aslan kimi danışırsan, you talk like aslan deyəcəyik. Amma desək ki, sən aslanın dünən danışdığı kimi danışırsan, deyəcəyik ki, you talk as aslan talked yesterday. Aslan talked yesterday. As cümlə. Bir də var ki, you talk like aslan. Aslan kimi danışırsan. Cümlə və söz. As-dən sonra söz gələ bilər. Məsələn, as a teacher deyirəm. Bu o vaxt olacaq ki, bu arada bənzətmə mənasında olmayacaq. Məsələn, mən deyirəm ki, as a teacher, I advise you to learn English. Bir müəllim kimi, yenə kimi mənasındadır, amma bənzətmə deyil. Elə özümü deyirəm ki, bir müəllim kimi sizə məsləhət görürəm ki, ingilis dil öyrənin. Bax, bu isə istisna deyil, sadəcə tamamilə başqa bir, belə deyək, ifadə, başqa bir tərzdir. As a teacher, bənzətmə deyil. Amma burada bizim danışdıqlarımız bənzətmədirlər və as-dən sonra cümlə, like-dan sonra söz istifadə edirik. Bu cümlə bu qədər, bu mövzu bu qədər sadə idi. Bir də bizim var as nöqtə nöqtə as nöqtə nöqtə nöqtə. Bu nəyi ifadə eləyir? Deməli, baxın yoldaşlar, kadra girmirsən. Deməli, baxın yoldaşlar, bunu sizə rahat olsun deyə belə izah edeyim. Bu as ona görədir ki, bir şeyi hansı formada olduğunu daha dəqiq ifadə eləyəsiniz. İndi açacağım bu nə deməkdir. Məsələn, deyirəm ki, mən səni məni sevdiyin qədər çox sevirəm. Burada iki şey ola bilər. Ola bilər ki, məni sevdiyin qədər deyəndə mən müddəti nəzərdə tutum. Məsələn, sən məni 5 ildir sevirsən, mən də səni məni sevdiyin qədər sevirəm. Bax, bu da ola bilər. Bir də var ki, sən məni dünyalar qədər sevirsən, mən də səni o qədər sevirəm. Yenə eyni formada deyəcəm. Deyəcəm ki, mən səni, sənin məni sevdiyin qədər sevirəm. Bunlar o qədər formasını, bax, bu əzlərlə daha aydınlaşdırırlar. Bir var deyirik ki, I love you, səni sevirəm, as much as you love me. Yəni, məni sevdiyin qədər çox. Bir də var ki, deyirəm, as long as you love me. As long as you love me o deməkdir ki, məni sevdiyin müddət qədər çox. Burada long o müddəti ifadə edir, much isə onun nə qədər çox olduğunu ifadə edir. Yəni, bu birinci əzdən sonra biz hansısa bir məsələn, sifət istifadə eləyəcəyik. İkinci tərəfdə isə artıq ona aid elədiyimiz ifadəni istifadə eləyəcəyik. Məsələn, deyirəm ki, I tried as hard, bir dənə sifət qoydum, as I can. Yəni, bacardığım qədər çox. Bunu belə başa düşə bilərsiniz. 2 dənə as var da, düzdür? Bunun qədər bu. Bax, sadə forması budur. Yəni, bura nəyi qoysaz, onun qədər bu eləmiş olacaqsınız o şeyi. Okay? Məsələn, başqa bir misal verək. I learn English as fast as Aslan teaches me. Yəni, mən Aslanın məni öyrətdiyi qədər sürətdə öyrənirəm. Deməli, bunun qədər bu. Aslanın öyrətdiyi qədər sürətli. Bu qədər rahatdır əslində. Bunu cümlələrinizin içərisində çoxlu praktik eləyin, istifadə eləyin. Beyninizdə çoxluğunu fırladın. Müxtəlif cümlələrə, müxtəlif situasiyalara salın həmin o ifadələri ki, tam şəkildə beyniniz onu həzm eləsin, özünü yüngülləşdirsin. Özünüzə yaxşı baxın, növbəti mövzuda görüşərik. Hələlik.